Hər kəs salam, mən Mahir, ümid edirəm ki, yaxşısınız. Bu günləri sizinlə yenidən çox gözəl və maraqlı bir mövzu haqqında fikirlərimi paylaşacağım. O mövzu müqayisə eləməkdir. Təəssüf ki, günümüzdə və keçmişimizdəki valideynlərin bir çoxu, bizim mentalitetdə yetişən valideynlərin bir çoxu neynirlər, götürürlər öz övladlarını əvvəlki öz yaşındalarındakı uşaqlıqları ilə və ya indiki hal-hazırda qohum-əqrəbədəki digər uşaqlarla, tam tərsi qonum-qonşudakı uşaqlarla, qrup yoldaşları ilə, sinif yoldaşları ilə, ümumiyyətlə, bağçadakı əhatə mühitindəki uşağın olan digər uşaqlarla müqayisə eləmək və ya ən pisi öz gənclikləri ilə, öz cavanlıqları ilə belə deyək də müqayisə eləmək. Bəs bu məsələ nədir? Məsələ ondan ibarətdir ki, təəssüf ki, bu yanlış bir yanlışmadır. Çünki, baxın, biz birini digəri ilə müqayisə elədiyimiz zaman, əslində, biz istəyirik ki, müqayisə elədiyimiz adam bizim dediklərimizdən bir nəticə çıxarsın və həqiqətən də o ideal olaraq gördüyümüz və müqayisə elədiyimiz insana bənzəsin. Amma əslində, tam tərsi olur. Biz övladlarımızı müqayisə elədiyimiz zaman, özür istəyirəm, müqayisə elədiyimiz zaman, əslində, niyə tam tərsi olur? Çünki uşaqlarda bir valideynlərə qarşı qıcıqlıq yaranır ki, mən neyniyim də sən cavanlığında, nə bilim, bu qədər iş görmüsən və yaxud da mən neyniyim də sən cavanlığında bu qədər əziyyət çəkmisən. Baxın, bunu niyə vurğulayıram? Çünki çox maraqlı bir şey var ki, biz neynirik? Misal üçün, gəlin öz, belə deyək də, yaşımızdan misal verək. Hal-hazırda biz smartphone işlədirik, düzdür. Gələcəkdə düşünək ki, biz öz övladlarımıza deyirik ki, bizim vaxtımızda smartphone var idi. Ekranı toxunurduq, əziyyət çəkirdik, bu qədər selfie falan çəkirdik. İndi isə siz sadəcə bunu düşüncələrinizlə edirsiniz ki, bu gələcək texnologiyada mümkün olacaq. Övladımız orada qayıdıb bizə deyilsə ki, bu mənim günahındım ki, sən keçmişdə bunu çəkmirsən, xeyr. Basit olaraq xeyr, o zaman müqayisə eləməyə dəyməz, deyə düşünürəm. Və bu günləri gedib onu müqayisə elədiyimiz o öz sinif yoldaşlarına da baxsaq, görərik ki, həqiqətən də çox maraqlıdır ki, müqayisə eləyirik. Amma düşünmürük ki, övladımız həqiqətən də bizim orada görmək istədiyimiz kimi bir Arif, Orxan və ya Mahir və s. kimi olmağımı istəyir. Flankəsin oğlu belə elədi. O flankəsin oğlunun və ya qızının elədiyini bizim övladımız və ya qızımız istəyirmi? Ümumiyyətlə, heç ona uyğundur. Biz bunları düşünmürük və götürüb onu müqayisə edirik. Doğan Cücəloğlunun Allah rəhmət eləsin, həqiqətən də çox gözəl bir sözü var. Deyir ki, çocuklarınızı sakın müqayisə etməyin. Çünki qiyaslamaq, yəni Türkiyə türkçəsində qiyaslamaq müqayisə eləmək deməkdir. Müqayisə eləmək ruhu körəltər. Həqiqətən də bu günləri biz sinif yoldaşına bax, Orxana bax, Nərgizə bax, Aysələ bax, belə oxuyur, belə eləyir. Əmin qızına bax, əmin oğluna bax, bibin oğluna bax, xalan uşağına bax, qardaşına bax, bacına bax. Həqiqətən də müqayisələrlə həyata keçiririk və mən düşünürəm ki, bir valideyn niyə övladını müqayisə eləməməlidir? Biraz ağır ola bilər, amma bunu həqiqətən də bütün valideynlər alınmasın. Amma burada məqsədim həqiqətən də bir şeylər çatdırmaqdır. Siz elə müqayisə elədiyiniz zaman övladınız qayıdıb deyə bilər ki, tamam, okey, sən mənə müqayisə edirsən, deyək ki, Ariflə və ya Orxanla və ya Mahirlə ki, o belə başarılı oldu, belə elədi, belə beş alır, belə güllü beş alır. Flankəsin valideyni də belə eləyir. Flankəsin valideyni gözəl oyuncaqlar alır, flankəsin valideyni tətil aparır. Görsünüz, çox adama çox pis təsir eləyir. Çünki həqiqətən yanlış bir tutumdur və o tutumda valideynə təsir eləyən hissin 5 qatı uşağı eləyir. Çünki valideynin müəyyən bir yaşı var, artıq həyatda bir, belə deyək də, məqsədini tapmış, belə nəzərə alsaq və eyni zamanda bir çox zorluqlar görmüş, yəni çətinliklər görmüş bir fərddir. Amma uşaqda elə deyil, buna görə də uşaqda 5 İkiz təsir göstərəcək, 5 qat təsir göstərəcək və mən düşünürəm ki, bu günləri nə valideynlər, nə də uşaqlar heç kəsi müqayisə etməməlidir, nə özlərini, nə də valideynlərini digərləri ilə. Həqiqətən də bu günləri əgər biz övladlarımızı müqayisə eləməsək, sabahları onlar da bizi müqayisə eləməyəcək. Eləyəndə belə biz onlara bunun yanlış olduğunu deyəcəyik və yanlış olduğunu vurguladıqdan sonra da həqiqətən də bunun yanlış olacağını çatdıracaq. Baxın, çox önəmlidir ki, biz müqayisə eləyirik, sabahları onlar da bizi müqayisə eləyirlər və sonra da deyirik ki, niyə cəmiyyət bu cürünə formalaşır və niyə uşaqlarımız
heç bizə sözümüzə qulaq asmırlar. Çünki bizim sözümüz ona görə qulaq asmırlar ki, biz sözə başlayanda başlayırıq ki, plankes belədir. O bu belədir, o belə uğurlu olur, o burada gedir, burada gəzir, o bunlarla takılır, sən niyə getmirsən bu uşaqlarla? Düşünürəm ki, çox faydalı olacaq və hər bir valideyn belə düşüncəyə diqqət eləsə, uşaqlarınızı müzakirə etməsə, müqayisə etməsə, üzr istəyirəm. Okey, əla, mahir bir şeydə uğurlu ola bilər, amma bu o demək deyil ki, Məmməd orada uğurlu olmalıdır və yaxud da Vəli və ya Orxan və ya hər hansı kimsə. Çünki hər kəsin öz potensialı var və hər kəsində özünün uğur və müvəffəqiyyət yolu var. Özünüzdən müğayət olun, inşallah ki, faydalı olar. Allah amanında qalın, hələlik.